Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilərimiz. Bugün sizə Masazır qəsəbəsindən belə bir gözəl 3 otaqlı həyət evi çəkib göstərirəm. Evimiz yeni tikilidir, tam təmirli şəkildə satılır. Evin tikintisində və təmirində keyfiyyətli materiallardan istifadə olunub. Ev kurukçu daşla tikilib, qazı suyu işığı daimidir. Sənədi koptadır, 6 daş kürsüdə tikilib. Belə bir həyəti var, geniş həyəti var gördüyünüz kimi. Otaqlar da genişdir, videonun sonuna qədər izləyin. Bütün məlumatlar qeyd olunacaq videoda. Masazırda 533 nömrəli marşrutun 100 metrlik məsafəsində yerləşir. Yəni dayanacağa 100 metrlik məsafədə yerləşir. Həyətini gördünüz, geniş həyəti var. Və keçək evin içinə, evin içilə daha ətraflı tanış olar. Bura evin giriş hissəsidir. Belə bir koridoru var. Geniş koridordur. Və solda yerləşir qonaq otağı. Bütün otaqlarda işıqlıdır. Hər birinə pəncərə düşür. Otaqlarda genişdir. Bura qonaq otağıdır. Burada yerləşir yataq otaqlarından biri. Yataq otaqlarda geniş ölçüdədir, yəni yaxşı bir evdir, həqiqətən də kürkçü daşla tikilib. Həyətində gördüyünüz geniş həyəti var. Yerləşmə yeri də yaxşıdır, hündür bir yerdə yerləşir. Heç bir nəmişlik falan yoxdur. Və digər yataq otağıdır. Keçək mətbəxinə. Mətbəxini göstərim sizə. Və belə bir mətbəxi var. Pol da laminatdır, gözəl də aboylar seçilib vurulub, aboy seçimlər də həqiqətən yaxşıdır, işıqlı aboylardır, bahalı aboylar vurulub. Burada isə yerləşir evimizin sanitar qovşağı, belə bir sanitar qovşağı var. Evin qiyməti 45 min manatdır, real alıcılara cüzi indirim olacaq. Sənədi kopçadır, marşrutdan azalına 100 metrlik məsafədə yerləşir 533 nömrəli marşrutun. Əlavə də evlə bağlı nə sualınız olsa, nömrə olacaq, sən şurub ətraflı məlumat alıb, gəlib evimizə baxa bilərsiniz. Digər yeni videolarımızı izləmək üçün kanalımıza abunə olub, videolarımızı bəyənməyi unutmayın. Bu günə bu qədər, sağ olun.